Böyük Nərgiz danışacaq avtobusdan. İnan inandığına, o 75 nəfərlik avtobusun cəmi 4-cəcə dənə yeri kişilərə aiddir. O da dalda təkərin üstündə. Az nə istəyirsiniz bu şeylərdən, kişilərdən? Az bunlar adam deyilmi, qoysanız bunlar da bir yerində otura. İnan inandığına deyirəm ha. Gəlir belə Azrail kimi təpənin üstündə belə durur. Gözünü şişirdir, baxır ki, abala. Duracaqsan, mən oturacağım orada. Elə bil, o avtobusun sidenyesini dədə söyündən cehiz gətirib. Dana 20 qəpik verib ləvəndin qızı. Dünüyü dağdacaq ki, bu dəqiqə mən otururum. Az belə durmuram. Sonra, nə qarayacaqsan, az bana, nə qarayacaqsan. Adam dörməz mən. Yallah, oysan Allah. Elə də dirənir, hələ sumxası da əlimdə. Bir zoxmalıyır ki, yəni mən buradayım, nə qarayım, buradasan.